Xalqa artisti Rafiq Hüseynov da qaraciyər transplantasiyası həyata keçiriləcək. Biqaz axşam istinadən xəbər verir ki, bu barədə tanınmış gitara ifaçının həkimi Nuru Bayramov məlumat verib. Həkim İlgizlə İzlə proqramına telefonla bağlanaraq bildirib ki, Rəmişdə hepatit C mənşəli kroniki qaraciyər xəstəliyi əşkarlanıb. Ağciyərində də problem var. Hazırda Rəmiş müəllim qaraciyər transplantasiyasına namizəd kimi qəbul edirik. İndi müalicə davam edir. İlk növbədə ağciyərini yoxlayırıq. Bu arada da vaxt itirməmək üçün hepatit C-nin müalicəsinə də başlanılıb. Müalicə təxminən 6 ay davam edəcək. Qarına su yığılmağı qaraciyərindəki problemlə bağlıdır. Ağciyərində hər hansı problem olmasa, yaxın gələcəkdə qaraciyər dəyişdirilməsini həyata keçirəcəyik.